In the liberated territories, we have great potential for reconstruction, and we already started our contact with British companies. One of them is involved in the city planning, in the development of infrastructure on the liberated territories. And I hope there will be more, because a lot of things to be done there. Everything is destroyed. And a big potential in renewable energy. And I know that there is interest from British companies to work on these issues. A very big potential of solar, wind, hydro. So we already are planning our future in the liberated territories, and I already declared these territories as a green zone territory. So we will use the power of wind, sun and water in order to supply the needs of the people, and we already became an exporter of electric energy. Therefore, potential for that is really very high. I'm glad that the number of Şadam ki bugünkü iclasda iştirak edən ölkələrin sayı əvvəlkindən artıqdır. Hazırda burada 18 ölkə, 19 şirkət və 5 aparıcı beynəlxalq maliyyə təsisatı iştirak edir. Biz vahid komanda olaraq çalışırıq və hesab edirəm ki, bu bizim uğurumuzun başlıca səbəbidir. Əlbəttə, ilk olaraq hər birimizi Cənub Qaz Dəhlizinin inşasının başa çatması münasibəti ilə təbrik etmək istəyirəm. Ötən ilin sonuncu günü əlamətlər olmuşdur. Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP layihəsinin yekunlaşdırılması tarixi nailiyyətdir. Cənub Qaz Dəhlizi layihəsinə nəzər saldıqda, onun bir çox parametrlər üzrə olduqca unikal olduğunu görə bilərik. Onun uzunluğu 3500 kilometrdir və layihə 7 ölkəni birləşdirir. Həmin ölkələr arasında sıx əməkdaşlıq olmasaydı, onu reallaşdırmaq mümkünsüz olardı. Boru xətti çox mürəkkəb coğrafi məkanlardan, 2500 metr hündürlükdə olan dağlardan, 100 kilometrdən artıq hissəsi isə Adriatik dənizinin dibindən keçir. Cənub Qaz Dəhlizi mövcud olan ən yüksək ekoloji standartlara cavab verir və bu, həmin layihənin planlaşdırılması və icrası zamanı bizim üçün başlıca şərt olmuşdur. Güneş de çıkır, yolumuzu ışıklandırır. Bu da Həkəri çayıdır. Görün ne güzel çaydır. Və Laçın rayonunu satanlar, Şuşanı satanlar eyni adamlardır. Mən bunu demişəm, bir də demək istəyirəm ki, Azərbaycan xalqı bunu bilsin və heç vaxt unutmasın. Axıçı müsavat, mənfur cütlüyü bu torpaqları düşmənə satıb, hakimiyyətə gəlmək üçün. Onlar satıblar bu bizim torpaqlarımızı. Biz qayıtdarmışıq bu torpaqları, qayıtmışıq. Bax, durmuşam burada Laçın rayonunda. Müzəffər ordunun Ali Başkomandanı kimi bu torpaqları düşməndən azad edən ordunun başkomandanı kimi Azərbaycan bayrağını qaldırmışam və bu bayrağın altında Azərbaycan xalqına doğma Laçın
diyarından müracaat edirəm. Bizim qələbəmiz tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Biz öz haqlarımızı bərpa etdik. Biz şəhidlərimizin qanını aldıq. Biz düşməndən qisas aldıq. Və qayıtmışıq. İndi isə bərpa işləri gedir, gedəcək. Mən demişəm, bu bölgəni, Qarabağı biz cənnətə çevirəcəyik. Artıq bütün göstərişlər verilib, bütün işlər görülür, planlı şəkildə görüləcək. Və biz bundan sonra bu torpaqlarda əbədi yaşayacağıq. Heç kim bizi bu torpaqlardan bundan sonra tərpədə bilməz. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.